Ne var bir tane adam içeride, üç nefer de içeride kışkırır. Onun ölümüne sebep oldu bazılarının sehlenkarlığı, bazılarının cibinin dolması. Benim iki uşağımı atasız koydular. Diğer evinde ışığını söndürdüler, onun da evlatlarını atasız koydular. İndi onlardan tələb eləyirəm ki, göz baxa baxa necə siz iki insanın ölümünə səbəb olmuşsunuz. Oktyabrın 22-sində su basmaya məruz qalmış Sabunçu tunelində bataraq həyatını itirən sürücülərin ailələri şikayətçidir. Kadrlardan göründüyü kimi sürücülər avtomobilin üstünə çıxıb kömək gözləyirlər. O sırada Fövqəladə Hallar Nazirliyi postpatrul xidmət əməkdaşları hadisə yerində olsalar da onları xilas etmirlər. Sabahlayırlar, Suda yardım gözləyən sürücülərin saatlar sonra meydləri çıxarılır. Fövqəladə Hallar Nazirliyi işte, faktı əli cibində dur baxır. 9 saat çarəsiz halda qalan insana bir insan kömək eləmir, orada Allahdan yardım edirlər, boğulur, ölür. Bakı şəhərin düz ortasında Fövqəladə Halların 1 kilometrliyində. 5 metr ipləri yox ki, 5 metr insan vətəndaşa ip versinlər. Yəni həmin momentdə onları elə götürüb orada maşına qoyub, yəni çıxartmaq da imkanı olub. Amma eləməyiblər. Mən də bilmək istəyirəm ki, nəyə görə eləməyiblər? Zor gücünə niyə eləməyiblər? Yəni ki, oradakı insanlar işin peşəkarı olmalıdırlar. Bilməlidirlər ki, yəni bu su qalxa bilər, bu insanların həyatı təhlükədədir. Nəyə görə bəs onlara kömək eləməyiblər zor gücünə? Bu insan bəlkə başqa şey fikirləşib həmin saniyədə, həmin vaxtı, ağlı yorğun olub, bəlkə işin şokunda olublar. Bilmirəm. Özləri orada zarafata salıblar, gülüblər. Yəni ağızlarını gizlədiblər. Bəziləri orada artıq əysək yazırlar. Xahiş edirəm, onun övladı var, girir, oxuyur, pis olur. 48 yaşlı Elnur Şirinov və 29 yaşlı Köçər Abbasov Bakıdan Kürdəmirə çörək daşımasında sürücü kimi işləyirdilər. Həmin gün Bakıya çörək dalınca gələn sürücülər təkcə canlarını yox, yeganə gəlir yerləri olan çörək daşıdıqları avtomobili də qoruyub sahibinə çatdırmağa çalışırdılar. Fövqəladə gəlib orada deyib, gəlin düşün aşağı. Bula deyib ki, bizə evakuator lazım ki, maşını çıxardaq, biz burdan qorxuruq. Vəziyyətimiz elədir ki, yəni şokdayıq, pul istəyiblər, orada pul olub ki, ver pulu aparım, məbləği deyən mənəm 50-100, nəsə pul istəyiblər ki, ver çıxaraq. Evakuatoru orada şunu seni salıblar, o qırılıb, sonra tros qırılıb, onu təzədən evakuatorun işçisinin özləri köməkliyindən, hələ bata-bata çıxardıblar, hamısı orada videolarda var, çıxardıblar yuxarı. Orada nəsə göndərə bilərlər bula dartmaq üçün, o da olmuyor. Boğulmanın hətta görürlər ki, ay boğulurlar, boğulurlar, qışqırırlar oradakı boğulurlar. Yenə də əli cibində dayanıb, o maşının arxasını ver ora, sən maşını hündürsən, maşının Ford deyil, 06 deyil, pajarnıdır, pləşanı var üstündə. Yəni nəsə bir şey elə də, orada nəsə bir şərait qur, onu da eləməyiblər. Həyatını itirən sürücülərin ailələri hadisənin şokunu yaşayırlar. Elnur Şirinovun həyat yoldaşı Aygün Şirinova məsul şəxslərin cəzalanmasını tələb edir. Arzusu o idi ki, övladlarım böyütsün. Qızı bu yaxınlarda Hindistanda keçirilən robot texnikasının çempionatında Azərbaycan çempionu olmuşdu. Orada iştirak edən uşaqlardan biri idi. Yəni çalışırdı ki, övladın təhsilini başa çatdıra bilsin. Onun əlavə xətçiləri var idi, yəni ki, əlaviyə gedirdi. İstəyirdi ki, övladı universitetə girsin, 5 ilə oxuyan bir uşaq istəyirdi universitetə girsin, onu görsün, onun ötürü çalışıb gecələr yuxusuz qalırdı. Arzusun amma ürəyində qoydular. Arzusun ürəyində qoydular, mən dinli onlardan tələb edirəm. Mənim yoldaşımın arzusunu həyata keçirin, onun övladlarına sahib çıxsınlar, onun övladlarının gələcəyini təmin etsinlər, təhsilinə, böyüməklərinə. Tələb eləyirəm, köməkliyə etsinlər. Çünki mənim evimin tək gəlir mənbəyi mənim yoldaşımın işidir. Məsələ ilə bağlı Fövqəladə Hallar Nazirliyi əməkdaşlarının hərəkətsizliyi ilə bağlı suala cavab vermədilər. Faktla bağlı Sabunçu rayon prokurorluğunda araşdırma aparıldığını bildirdilər.